Azərbaycan xalqı üçün tarixi əhəmiyyəti və mədəni-mənəvi dəyəri yüksək olan Mədəniyyət Paytaxtı Şuşa şəhərinə turizm məqsədli səfərlərə başlanılır. Dövlət Turizm Agentliyindən bildirilib ki, layihə böyük qaydış siyasətinin tərkib hissəsi olmaqla 18 yaşına çatmış Azərbaycan Respublikası vətəndaşlarının Mədəniyyət Paytaxtına təhlükəsiz turizm səfərlərinin təşkili habelə işğaldan azad olunmuş ərazilərdə iqtisadi fəallığın artırılmasını hədəfləyir. İlk turist səfərləri Novruz bayramı jəssi mart ayının 18-dən etibarən həftədə 1 dəfə olmaqla icra ediləcək. Növbəti mərhələdə turların sayının tələbə əsasən artırılması nəzərdə tutulur. Vətəndaşlar turlarda iştirak etmək üçün martın 6-sından etibarən turizm şirkətlərinə, tur agentlərinə müraciət edə bilərlər. 2 və 3 günlük turlarda ilk dəfə olaraq Şuşa şəhərində oteldə gecələmə ilə Füzuli şəhərinin mərkəzindəki şəhər dağıntıları, İlk Şəhid Abidəsinin ziyarəti, Cıdır düzü, Vaqif məqbärəsi, Mehmandar Vladon evi, Bülbülün ev muzeyi, Yuxarı Göv hər ağaməçidi, güllələnmiş heykəllər meydançası, Şuşa qalası, Şuşanın Gəncə qapıları və xarı bülbül simvolu, qazançı kessəsi, Şuşa realini məktəbi kimi tarixi abidələrlə tanışlıq imkanı təqdim olunur. Avtobusla transfer, hoteldə yerləşmə, səhər yeməyi və bələdçi müşayiəti xidməti daxil olmaqla 2 günlük turlar üçün 1 gün gecələmə ilə 215 manat, 3 günlük turlar üçün 2 gün gecələmə ilə 370 manat nəzərdə tutulub.